Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyi və Xaçmaz rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə olaraq Xaçmazda Albalı və Gilas festivalı keçirildi. Xaçmaz şəhərindəki Zəfər Parkında keçirilən festivalda Kənd Təsərrüfatı Nazirliyinin nümayəndələri, şimal rayonlarının icra hakimiyyətinin rəhbər şəxsləri, fermerlər, eləcə də yerli və xarici qonaqlar iştirak etdi. Festivalın keçirilməsində məqsəd fermerlərin yetişdirdiyi albalı və gilas növlərini nümayiş etdirmək, fermer və sahibkarlar arasında işgüzar əlaqələri genişləndirməkdir. Bildiyiniz kimi, Kənd Təsərrüfatı Nazirliyi və Ölkə Rəhbərliyi bu tipdə məhsul festivalların keçirilməsinə çox önəm verir və ənənəvi festivallardan birini də bu il biz Xaçmazda keçirməyə qərar verdik. Xaçmaz albalı və gilas festivalı öz xarakterinə görə digər festivallardan fərqlənir. Çünki gilas digər strateji məhsullar kimi Azərbaycan iqtisadiyyatında əhəmiyyətli yer tutur. Və Xaçmazın seçilməsində əsas səbəb ondan ibarətdir ki, ölkədə istehsal olunan və ixraz olunan gilas məhsulunun 42% məhz Xaçmazın payına düşür. Biz burada sadəcə fermerləri, gilas istehsalçıları, ixracatçıları, sahibkarları dəvət etməklə kifayətlənmədik. Düşündük ki, ölkədə aqroturizmin və qastroturizmin inkişafı üçün yerli folklor nümayəndələri, mədəniyyət işçilərini, eləcə də uşaq rəsim dərnəklərini, nümayəndələrini də buraya cəlb elədik ki, onlar da öz əl işlərini, öz sənət nümunələrini burada sərgiləyə bilsinlər. Albalı və Gilas Festivalının Xaçmaz rayonunda keçirilməsi təsadüfü deyil. Ölkə üzrə gilas bağlarının 35%, istehsal olunan gilasın isə 42% Xaçmaz rayonunun payına düşür. Ötən il Xaçmaz rayonunda gilas bağlarında orta məhsuldarlıq Respublika göstəricisindən 21% çox, yəni 97 sentiner təşkil edib. Yəni, öz təsərrüfatımızda yetişdirilmiş sortlardır. Romanovka var, Napolyonun bir-iki sortu var, Şan Napolyon dediyimiz var. Tozlayıcı üçün bu ağ gilaslarımız var. Bu festival rayonumuzda birinci dəfədir. Məncə Azərbaycanda birinci dəfədir. Çünki Xaçmaz rayonu gilasın məskənidir. Burada yaxşı gilas sortları yetişdirilir. Çox yaxşı, həm reklam xarakterlidir, həm bazara çıxışımız üçün çox yaxşıdır. Xaçmazdan Ləzzət kəndindən qatılmışıq. Öz məhsullarımızdır. Romanadır, Napolyondur. Ağ gilasdır, bunları gətirmişik festivala bugün. Öz yetişdirdiyimiz meyvələrdir. İlk dəfə keçirilən festival həm yerli sakinlər, həm də qonaqlar tərəfindən böyük maraqla qarşılandı. Qubada almanla məşhurdur, bizdə də gilasla. Çox qəşəkdir, maraqlıdır, hə. Orada xrustal yazılıb, özü gilasın altında çox ləzzət elədi. Seçimlər gözəldir, qəşəkdir, çox yaxşıdır. Ürəyimiz gəldi. Yağış yağsa da çox ləzzət edir. Mən adətən xarici ölkələrdə olanda və yaxud onların mətbuatından oxuyanda görürük ki, xarici ölkələrdə belə bunu toy bayramla, şadyanalıqla qeyd edirlər, açılış edirlər və hər kəs ora ürəklə qoşulur. Həm istənilən halda istehsal etdiyi məhsulun satışında, bazar dəyərləndirilməsində böyük rol oynayır, marketing cəhətdən daha böyük rol oynayır. Və bugün üçün mən sevinirəm ki, artıq bu Azərbaycanda da ilk olaraq Albalı festivalı keçirilir və bizim dilbər güşələrimizdən olan Xaçmazda keçir bu bölgədə və çox sevindirici aldı. Festivalın açılış mərasimində çıxış edənlər kənd təsərrüfatı sahəsinin inkişafı barədə tədbir iştirakçılarına məlumat verdi. Bildirildi ki, Xaçmazda 50 min hektar suvarılan sahə, 25 min hektara yaxın bağ sahələri mövcuddur. Rayonda təkcə gilas bağlarının sahəsi 4 min hektardan çoxdur. Son bir il ərzində gilas bağlarının sahəsi 1200 hektar artıb. Bu da ölkəmizdə fermer və sahibkarlara göstərilən diqqətin nəticəsidir. Açılış mərasimindən sonra festivalın qonaqları kənd təsərrüfatı şirkətlərinin təqdimatını izlədi, milli kulinariya nümunələri ilə tanış oldular. Festival konsert proqramı ilə davam etdirildi.